Salam Səfər bəy. Bir Salam. neçə gündür mətbuatda yazılar izləyirik ki, sizinlə Cəlilabad rayon prokurorluğu arasında qərəzçilik yaşanır. Bu nə ilə bağlıdır? Mümkünsə ətraflı məlumat verərdiniz. Deməli, Dəmət bəy, əslində bu təzənin söhbət deyil, bir xeyir vaxtı mətbuat və sosial şəbəkədə bununla bağlı yazılar gedir. Bizim Cəlilabad rayon prokurorluğunda hüquq mühafizə orqanları ilə bizim orada bir işimiz var idi. Yəni bizim orada mağazamız öz yaxın qohumlarımız, belə deyək, qardaşımın qaynatası və ailəsi tərəfindən, qızları tərəfindən, həyat yoldaşı tərəfindən qaynatasının mağaza qabaqcadan əvvəl olaraq bir qrup şəxs mağazadan külli miqdarda oğurluq həyata keçirmişdilər. Bununla bağlı biz Cəlilabad rayon polis şöbəsində müraciət elədik. Bu müraciət olub, deməli, hardasa dekabrın 27-sində, 2016-cı ildə, dekabrın 27-sində, axır ayındaydı. Cəlilabad rayon polis idarəsindən müraciət olundu. Polis idarəsi 10 gün belə deyə araşdırma aparandan sonra bütün biz faktları və dəlilləri təqdim elədik. Bundan 10 gün sonra işi üzərindən atdı. Hansı ki, lap əvvəldən iş aparan Vidadi Əhədov qeyd etdi ki, oğurluq eləyən İlqar Quliyev oğurluğu boynuna alıb. Mən bununla bağlı artıq sosial şəbəkədə polislə bizim aramızda baş tutan telefon danışığına yaydım. Çünki artıq bir ildən çoxdur. Bu məsələ ilə bağlı biz üst-üstə müraciətlər eləyirik. Eynən gətirirlər, qərar çıxardırlar. Təsəvvür eləyin, 48 minlik baş verən bir cinayəti, 48 minlik. Deməli, Cəlilabad rayon prokurorunun müstəndiqi Nurlan Rəhmanov 23 günə xitam verib. Külli miqdarda bir oğurluğu 23 günə necə araşdırmaq olar? Amma bunu Cəlilabad rayon prokurorunu eləyib. Deməli, Cəlilabad rayon polis şöbəsi 10 gündən sonra işi 179.1-ə tövsif eləyərək göndərdi Cəlilabad rayon prokurorluğuna. Yəni, polis şöbəsindən gəldi ora. Elə bütün həngamələr də bundan sonra başladı. Deməli, 22 gündən sonra bizə heç bir xəbərdarlıq eləmədən, heç bir xəbər eləmədən cinayət işinin başlanmasını rədd edib, Nurlan Rəhmanov ortaqdan yoxa çıxdı. Biz bir də xəbər tutduq ki, cinayət işinə xitam verilib, başlanmasına rədd ediblər. Biz o vaxtı mərhum atam ölkə rəhbərliyinə, Cənab İlham Əliyev və Mehriban xanıma müraciət edəndən sonra Cəlilabad rayon prokuroru Tariyyə Ələkbərov bizə heç bir xəbər eləmədən Nurlan Rəhmanovun qərarını yarıtmaz, natamam adlandırıb ləğv etdi və yenidən işi başqa bir müstəndiqə həvalə elədi. Deməli, Zörəb Verdiyevə. Zörəb Verdiyev də işi gətirdi düz 28 iyul 2017-ci ilə qədər. İşi ubatdı, belə deyək, istintak hərəkətinin aparılması demək olar ki, sıfıra yenidir. Təsəvvür edin ki, birinci araşdırma 4 vərəqdir, ikinci araşdırma 14 vərəqdir. Hansı ki, bunlar hamısı bizim istintaka üstündə dirəşməyimiz nəticəsində baş verib. Çünki biz əvvəldən bilirdik ki, Cəlilabad rayon prokurorluğuna müəyyən bir sövdələşmə var. Sövdələşmə də qarşı tərəf, yəni oğurlayan tərəfin, belə deyə, havadarı var, iş adamı, tərtərri, vaqif var, ətlik vaqif deyilir. Oğurlayan tərəf kimdir ümumiyyətcə? Oğurlayan tərəf mənim qardaşımın qaynatasıdır. Bu mağaza mənim qardaşımın mağazası olur. Yəni sizin kürəkəniz sayılır? Yox, yox, bizim qudamız sayılır. Qardaşımın qaynatasıdır. Mağazanı talayan, mağazadan oğurluq eləyən qardaşımın qaynatası. Həmin şəxs sizə qarşı dələduzluq. Bəli, bəli. Özdə bir qrup şəxs bərbaşdan birləşərək. Yəni qızları, özü, kürəkəni, bərdar oyunu olan kürəkəni var. O, hamısı ortaq olaraq, orada onun öz bacısı oğlu var, bizə çatan məlumata görə istintaq qəsrinə bunlar araşdırmalıdır, araşdırmalıdır, onun bacısı oğlu var, həmin bu İlqarın Əsəd, onun maşını ilə mallar daşınırmış, bizə istintaq, bizdə belə məlumatlar var düzdür, amma istintaq bunların heç birini araşdırmadı. Deməli, təsəvvür eləyin, mən istintaqa hansı materialı vermişəmsə, istintaq ondan qırağa çıxmayıb. Bir sözlə, istintaq özü bir dənə, belə deyək, faktusu bir dənə istintak hərəkətinin gedişində heç bir yenilik eləməyib. Səsi mən vermişəm, bütün faktları mən vermişəm, İlqarın oğurluyub, bizdən pul oğurluyub, faizə verdiyi səs yazısını istintaka mən vermişəm. Deməli, bu birinci qərar çıxmamışdan əvvəl bu səsləri mən verməmişdim. Mən bilirdim ortada sövdələşmə var, ucə mənə çatmışdı məlumat. Burada həmin o səs yazılarından söhbət getmir. Burada səs yazılarına söhbət getmir. Bax, birinci işlə, birinci ixtamla. Amma ikinci də məcburiyyət qarşısına qalıb səs yazılarına istinad ediblər. O da təhrif eləyərək. Orada onun qızı boynunu alır ki, mənim atam buradan nə qədər yiyə bilər? Patologu 4000-5000. Əmrindən soruşdu, mənim dedi. Burada başqa təhrif ediblər ki, qızım elə-belə sual verib ki, ata, əmim oradan 40000 yiyə bilər məsələn. O da deyib ki, yox, yiyər 4000-5000. Hansı ki, bunlar hamısı təhrif olunub. Mən, deməli, 2017-ci il mart ayının 17-sində Cənab Zakir Qarolovun qəbulunda oldum Cəlilabad rayonunda. Cənab Zakir Qarolov üzün tutdu Tariyyə Ələkbərova.
qəti şəkildə göstəriş verdi ki, itti işin ədalətli araşdırılmasını təmin eləsin. Audit çağırılsın, yoxlansın, səslərə istinad olunsun, ilkin araşdırmada dəymiş ziyan müəyyənləşsin və dəymiş ziyan qarşı tərəfə ödənsin. Konkret olaraq Tariyə Ələkbərov baş prokuror cənab Zakir Qarılova aldatdı. Mən belə başa düşürəm. Bəli, bəli, bəli. Cəlilabad rayon prokuror Tariyə Ələkbərov konkret olaraq baş prokurorluğa aldatdı ki, bu iş ədalətli araşdırılıb. Polislə bizim aramızda bir danışıq var. İlkin araşdırmada polis həmin bu ilqar oğurluq elədiyini etiraf eləyib. Həmin o oğurluq elədiyinlə polis mənə telefonla deyir ki, mən ondan izahat istəyirəm ki, o izahatın kopyasını ver mənə. Lazımdır? O da deyir mən o izahatı göndərmişəm baş prokurorluğa. İndi burada 2 dənə işin arasında heç birində həmin o 3-4 min manat yoxdur. O ilqar özü etiraf eləyir ki, mən 3-4 min oğurlamışam. Həmin polis dediyim kimi mən artıq onu sosial şəbəkədə mətbuatda yaymışam. Həmin o izahat burada yoxdur. İndi sual yaranır. Hanı bu? Hansı bir sövdələşmə əsasında bu ortadan çıxıb? Bu həmin izahat işin arasında yoxdur. Baxa da bilərsiniz, mən sizə bunu təqdim edəcəm, baxa bilərsiniz. İşin arasında yoxdur. Təsəvvür edin, bu oğurluqda qrup şəklində iştirak eləyir. Qardaş, İlqarın qardaşının ailəsi də iştirak eləyir. İlqarın özü iştirak eləyir, arvadı iştirak eləyir, qızlar iştirak eləyir. İlqar sizin nəyiniz oldu dedi? Qardaşımın qaynatası. Qaynatı, qardaşın qaynatı. Bu oğurluğun nəticəsi olaraq mənim qardaşımın ev ailəsi də dağıldı. Çünki artıq bundan sonra onlarla qohumçuluq eləmək çox qəliz bir müşkül məsələyə çevrilmişdi. Qardaşım belə deyək, bütün bu baş verənlərdən sonra o qohumluğun bütün qohumluq bağlarını qırdı və dedi ki, mən qohum ola bilmərəm bu insanlarla. Bu günlərdə onlar artıq ayrı-ayrı yaşayırlar. Yəni onlar bu gün fakt bizə quda deyirlər, amma quda olduqları bir vaxtda bu boyda bizə zərbə vurublar. Sizin vasitənizlə ölkə rəhbəri cənab İlham Əliyevə müraciət edirəm. Bizim qaliyə qarşı Cəlilabad rayon prokurorluğuna olunan ədalətsizliyə biganə qalmamasını xahiş edirəm. Cəlilabad rayon prokurorluğunun işi qərəzli aparması nəticəsində ailəmizə etdiyi müəyyən təzyiqlər və borc bu oğurluq nəticəsində küll miqdara borcumuz yarandı. Bütün bu baskılara görə mənim atam böyük sarsıntı keçirdi. Cəlilabad rayon prokurorluğu şəxsən Tariyə Ələkbərovun bizim ailəyə qarşı olan mənəvi baskılarından sonra və 7-8-9 ay təxminən ağır xəstə yatandan sonra 2017-ci il noyabrın 16-sında atam dünyasını dəyişdi. Mənim atam Qarabağ əlli müharibə veteranı idi. Mənim atama qarşı bu boyda, bizim ailəyə qarşı ümumiyyətcə bu boyda olunan soyuqqanlılığı mənim atam bunu belə deyək heç cür çəkə bilmədi. Çünki fakt ortalıqda olan bir fakt oğurluğu göz görə-görə bu qədər qərəzli şəkildə rədd eləmək, oğurlara qarşı heç bir tədbir görməmək doğrudan da ürək açan hal deyil. Mən çox xahiş edirəm ölkə rəhbəri cənab İlham Əliyevdən və birinci xanım vitse-prezident Mehriban Əliyevadan bizim ailəyə qarşı olunan bu haqsızlığa qarşı belə deyək, biganə qalmasınlar. Çünki bizim oğurlanan pullar bizim pullar deyil. Oğurlanan pul bizim pul deyil. Oğurlanan pul əldən çox sədərək əldən çox sahibkara məxsusdur. Sədərək və binə bazarlarında hər an, hər dəqiqə bu pula görə bizə hansısa bir haqlı olaraq yer gəlinə təzyiq olunur. Çünki cəmaat haqlı olaraq öz pulunu tələb eləyir. O pul bizə aid deyil. Yəni bizim o gücümüz yoxdur ki, o pulu verək. Çox xahiş edirik ki, biz həmçinin də məcburi köçürük. Bəli, biz özümüz Xoca rayonundan məcburi köçkünük. Hal-hazırda Bakı şəhərindən məskunlaşmışam. Qardaşım özü də Bakı şəhərində məskunlaşıb burada sadəcə olaraq indi işi ilə bağlı bu müəyyən işlər görür ki, qıraqda müəyyən işlər görür ki, heç olmasa borcun az da olsa qırıq-qırıq da olsa qaytara bilsin. Bunu da heç birini həyata keçirə bilmir. Demək olar ki, hər gün bir borciyələri ilə bizim aramızda müəyyən hansısa bir danışıqlar olur, inciklilər olur, söz-söhbətlər olur. Cəmaat götürən haqlı olaraq pulun tələb eləyir. Bundan əlavə, ölkə rəhbərindən çox xahiş edirəm ki, Cəlilabad rayon prokuroru Tariyə Ələkbərovun bizə, bizim ailəyə və şəxsən mənim atama qarşı etdiyi haqsızlığa görə qanun qarşısında cavab versin. Bu boyda fakt dəlil ortalıqda ola-ola, səs yazıları fakt ola-ola, Tariyə Ələkbərov deyir ki, bu ailə oğru deyil. Yaxşı, oğru deyilsə bu səslər nədir? Yaxşı, oğru deyilsə polis polkovnik leytenantı, bir rayonun müstəndiqi, polis polkovnik leytenantı Vidadə Əhədov niyə deyir ki, İlqar oğurluğun boynunu aldı? Mən həmin o səsi internetdə yerləşdirmişəm. Gəlin bu ziddiyyəti aradan qaldıraq. Tariyə Ələkbərov deyir ki, bu ailə oğru deyil. Bunu da ha vaxt deyir. Uca işi araşdırır. 6-7 ay müəyyən sövdələşmələr gəlir, keçir həyata.
İndi deyir oğru deyil, amma Vidadi Zeynalov deyir ki, İlqar oğurluq elədiyim, boynunu alıb mənlə bunu 179.1-ə tövsif eləyib göndərmişəm prokuraturaya. İndi sual yaranır. Bu adam oğurluq eləyibsə, bu adam həbs olunmalı idi. Bu adam niyə bayırda idi ki? Çöldə ola-ola bir adama qrup şəklində oğurluqdur. Bu adamı çöldə saxlaya-saxlaya istintaq hərəkət aparılır. Bilinmir ki, bu adama qarşı heç bir xırda bir təzyiq yoxdur ki, bu adam oğurladığı pulları qaytarsın. Bu adam heç nə yoxdur. Ortada da sözün açığı oğurluq eləyən ailənin xanımı Nurdə Quliyevanın əmsi oğlu Ətdik Vaqif var tərtərli. Güclü iş adamıdır. Oğlu polis rəis mavindir hansı rayonuna. Bu həmin öz belə deyək Nurdə Quliyeva, yəni İlqarın həyat yoldaşı Nurdə Quliyeva öz əmsi oğlunun vasitəsilə birbaşa Cəlilabad rayon prokurorluğuna işi saxtalaşdırmağa belə deyək də sövdələşib saxtalaşdıra bildi. Yenə deyirəm, təkrar bir daha 6-cı zərə söyləyirəm ki, polis polkov leytenantı etiraf eləyir ki, İlqar oğurluq elədiyim boynunu alıb. Amma onu Cəlilabad rayon prokurorluğu da deyir ki, bizə elə izahat gəlməyib. İndi bu ziddiyyət aradan qalxsın. Təbii ki, biz dövlət qurumlarından kömək istəyirik. Mən birdən bir daha üzümü Respublika prokuroru cənab Zakir Qarlova tutaraq məsuliyyətimlə qeyd edirəm ki, Cəlilabad rayon prokurorluğu sizə yalan danışır. Cəlilabad rayon prokurorluğu sizə yalan danışır. Bu işin tərkibi başdan ayağa cinayətdir. Bu işin tərkibi başdan ayağa cinayətdir. Təsəvvür edin, görün hansı bir mərhələ yaranmışdısa, Nurlan Rəhmanovdan bir dəfə işi alınır müstəndiq, işi yaratmaz adı qoymuşdu. Təkrarən 2 aydan sonra bir də Nurlana işi verdilər. Biz o vaxt yenə mətbuatda zadda ölkə müraciət elədi ölkə rəhbərinə, təzən işi qaytardı verdi Zöhrab Verdiyevə. Təsəvvür edin ki, o Cəlilabad rayon prokurorluğuna elə bir həngamə baş verir ki, doğrudan adam deyir ki, mən hansı ölkədə yaşayıram. Adamın istər-istəməz, nə qədər olmaya, adamın ölkə hüquq mühafizə orqanlarına olan inamına zərər gəlir. İnan itir. Necə ola bilər ki, bu boyda faktlar, sübutlar ortada ola-ola, oğru faktlar, sübutlar, öz səsləri ortada ola-ola. Bu günlər deyir ki, bu ailə oğru deyil və cinayət işinin başlanmasına artıq ikinci dəfədə xitam verir. Və baş prokurorluğu da aldada bilir ki, bu işin tərkibində cinayət yoxdur. Mən keçən dəfə baş prokurorluqda peşəkarlığı ilə diqqət çəkən Abdurrahman müəllim qəbulunda oldum, Əmrahov, Cəlilabadın kuratoru. O özü də gördü. Mən orada hər şeyi ona izah elədim. O özü də peşəkar belə prokurordur. Axırda o dedi ki, sizin işiniz deyəsən 178-lədir. Dələduzluqdur. Vallahi dedim, mən də bilirəm dələduzluqdur. Bunu niyə mənim sizə tövsif elədilər? Mən də bilmirəm. O da dedi ki, sizin işiniz belədir. Siz gedin təzədən Cəlilabad rayon prokuroruna müraciət edin. Amma mən Cəlilabad rayon prokuroruna necə müraciət edeyim? Cəlilabad rayon prokuroruna müraciət etmək bu işi uzatmaqdır. Mən burdan birbaşa üzümü cənab Zakir Qarlova tutaraq xahiş edirəm ki, bu işin Cəlilabad rayonundan alınaraq başqa bir rayona, başqa belə deyək, başqa bir hansısa bir rayona, ürəkləri istəyən başqa bir rayona verilməsini xahiş edirəm. Çünki Cəlilabad rayonunda bu iş heç vaxt ədalətli araşdırıla bilməz. Mən əvvəldən demişəm ki, ortalıqda böyük, çox güclü və böyük sövdələşmə var. Bir daha mən onu da qeyd edeyim ki, mən bu məsələ ilə bağlı öz ailəmizin qanun nümayəndəsiyəm, yəni qardaşımın hüquq nümayəndəsiyəm, notarial qeydiyyatda təsdiq olunmuş. Bu məsələ ilə bağlı bütün hüquq mühafizə orqanlarına və istintaqda qardaşım mənə iştirak eləmək hüququ verib, bütün bu məsələlərdə mən özüm iştirak edirəm.